Əziz həmvətənlərimiz, dostlar, yoldaşlar, həmkarlar, bugün Naxçıvanın Ordubad şəhərində Ulu Öndərin də dediyi kimi desək, Azərbaycanın incisi olan Ordubad şəhərində sizlərlə birlikdə olmaqdan çox qürur duyuruq. Ümumiyyətlə, noyabr ayı Azərbaycan tarixi üçün qızıl hərflərlə yaddaşda qalan bir aydır. Noyabr ayında bizim sevincimiz boldu, qürur dolu günlərimiz boldu. 8 noyabr, zəfər günümüz. 9 noyabr, bayraq günümüz. 10 noyabr, Azərbaycanın qələbəsini artıq rəsmi olaraq təsdiqləyən üst tərəfli bəyanatın imzalanması. Hansı ki, cənab prezidentimizin də dediyi kimi kapitulyasiya aktı. 13 noyabr, konstitusiya günümüz. 17 noyabr, milli dirsəliş günümüz. Bu günlər hər birimizin qürur dolu günləridir. Bu günləri bizə nəsib eləyənlərə, belə bizim sevincimizi formalaşdıranlara öz minnətdarlığımızı bildiririk. 44 günlük vətən müharibəsi, bizim zəfər günü kimi qeyd etdiyimiz 8 noyabr. Bu, Azərbaycan xalqının keşməkeşli yollardan keçməsinin nəticəsidir. Cənab Prezidentimiz İlham Əliyev tərəfindən formalaşdırılan dövlət-ordu siyasəti bizim bu günlərə gəlib çatmağımıza nəsib oldu. Və bizim ordumuz, bizim ordumuzun əskərləri, zabitləri bu yolda öz canlarından keçdilər. Bizim digər vətəndaşlarımız arxa cəbhədə, öz iş yerlərində bu vətənə dəstək olmaqla bu xoşbəxtliyi bizə nəsib elədilər. Və bir ölkənin müstəqil, azad, suveren dövlət olmağı üçün zərri olan amillərdən biri onun azad ordusunun, özünün rəmzlərinin, yəni bayrağı, himni, gerbinin olmasıdır. Bugün hamımız bu zəfəri qeyd edirik. Bu zəfəri biz üç rəngli bayrağımızla qeyd edirik. Hansı ki, bu üç rəngli bayraq ilk dəfə 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti dövründə formalaşdırılan, hazırlanan və öz rəmzləri ilə, öz rəngləri ilə bütün dünyaya bizim müəyyən məqsəd və amallarımızı çatdıran bir bayrağımızdır. Bizim türkçülüyümüzü, bizim müasirliyimizi, bizim ədalətimizi əks etdirən bir bayrağımızdır. Və bu bayraq Azərbaycan xalqının xarakterini göstərən bir bayraqdır. Biz türk olmağımızdan fərq edirik. Öz məğrurluğumuzdan fərq edirik. Biz müasirliyi, İnnovasiyanı sevirik. Biz ədaləti sevirik. Hansı ki, biz öz qələbəmizi 8 noyabrda ədalət namini elədik. Dünya dövlətlərinin susub qaldığı bu işğalçı siyasətə biz öz ədalətimizi tətbiq eləməklə təmin elədik. Artıq bugün işğaldan azad olunmuş torpaqlarımızda böyük quruculuq işləri həyata keçirilir. Dövlət proqramları təsdiq olunur. Qarabağa böyük qayıdış adlı birinci dövlət proqramı Qarabağın dirçəldilməsinə, oranın inkişaf etdirilməsi və bütün dünya tanıdılmasına böyük təkan verdi. Və bu siyasət nəinki Qarabağda, cənab prezidentin digər sərəncamları ilə Azərbaycanın bütün bölgələrində həyata keçirilir. Naxçıvan Muxtar Respublikasının inkişafı ilə bağlı olan 2023-2027-ci illər üzrə dövlət proqramı artıq Naxçıvanımızın daha da inkişaf eləməyinə, Naxçıvan cəmaatının daha da inteqrasiya olunmağına, Avropaya, ölkənin digər regionlarına, infrastrukturun formalaşmağına böyük təkan verəcəkdir. Və bu istiqamətdə də bizim çoxsaylı sosial proqramlarımız təşkil olunur. Azərbaycanın bütün mərkəzi icra hakimiyyəti orqanları, bütün dövlət orqanları Naxçıvana dəstək üçün toplaşır. O cümlədən Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyi bu inkişafın təmin olunmasında bilavasitə maraqlıdır. Mərkəzi icra hakimiyyətləri orqanları tərəfindən göstərilən dəstəklərdən biri də bu gün belə bir gözəl festivalın təşkil olunmalıdır. Əmək Valinin Sosial Müdafiəsi Nazirliyi və onun tabeliyində olan Dövlət Məşğulluq Agentliyi ölkəmizin bir çox ərazilərində bu festivalı təşkil edir və bu bizim Naxçıvanımız qismət olubdur. Beynəlxalq tranzit yolunun üzərində yerləşən Naxçıvan, o cümlədən Ordubad şəhərinin inkişafının, əhalinin özünə məşğulluğunun, peşə seçimində rahatlığının bəlkə də təməlini qoyacaq bir festivalımızdır. Məhz buna görə də mən bu tədbirin təşkilatçılarına, Əmək Valinin Sosial Müdafiəsi Nazirliyinə, Ordubad rayon icra hakimiyyəti rəhbərliyinə öz minnətdarlığımı bildirirəm və hər birinizə bu möhtəşəm festivaldan həzz almaq diləyirəm. Çox sağ olun, minnətdaram. Təşəkkür edirik, çox sağ olun. Əziz dostlar, İndi isə söz verilir Naxçıvan Muxtar Respublikasının Ordubad rayon icra hakimiyyətinin başçısı Rəcəb Rəhimliyə.
Aziz ordubatlılar, aziz həmvətənlərim, əzizlərim, bugün bu festivalın burada düzenlenmesinde elə bilirəm ki, əməyə keçəndən çox. Və bu festival bizim üçün çox önəmli. Xüsusən gənclər üçün çox önəmli. Bilirsiniz ki, insan resurslarının idarə olunmasında ən vacib məsələ kadr potensialının düzgün təmin olunmasıdır. Məhz kadr potensialını düzgün təmin edən ölkələrdə sosial, siyasi və iqtisadi inkişaf sürətlə gedir. Bir şeyi nəzərinizə çatdırmaq istəyirəm ki, hər bir şəxsin peşə seçimində sərbəst olmasından ziyadə bu cür festivallar həmin şəxslərin düzgün peşələrə istiqamətləndirilməsinə bir yol göstərici, bir sula kimi fəaliyyət göstərir. Mən bu münasibətlə sizin hər birinizi təbrik edirəm. Fikirləşin ki, əmək bazarına müraciət etdiyiniz zaman, əgər orada sizin istədiyiniz peşələr yoxdursa, mütləq surətdə siz yeni ixtisaslara istiqamətlənirsiniz və yeni ixtisaslar üçün başqa ali məktəblərə və yaxud da peşə məktəblərinə müraciət edin. Məhz bugünkü bu peşə festivalının təşkili onunla əlaqədardır ki, sizlər gələcək üçün düzgün peşələri seçəsiniz. Və yaxud da ki, ən əsası bugünkü gələcəyin texnolojik inkişafına uyğun olan peşələri seçəsiniz. Və bu da sizin həm özünüzdən asılıdır, həm də ki, sizin ətrafınızdan, çevrənizdən asılıdır ki, siz düzgün təhsilə yönəlib, əmək bazarında özünüzə layiqli peşələri seçəsiniz. Mən bu yolda sizə uğurlar arzuluyuram. Və hər bir ordubatlıya demək istəyirəm ki, burada iştirak edən hər bir gəncimizə demək istəyirəm ki, buradakı bu stendlərdə quraşdırılmış hər bir peşə ilə yaxından tanış olun. Və bilin ki, gələcək düzdür, texnolojik inkişaf bəzi kadrları və yaxud da ki, bəzi peşələri sıradan çıxadır. Amma eyni zamanda yeni peşələrin də yaranmasına səbəb olur. Və siz də bu peşələr festivalında bəzi məsələlərə diqqətlə yanaşsaz, özünüz üçün gələcəyin ixtisaslarını seçə bilərsiniz. Hər birinizə müvəffəqiyyət arzuluyuram. Bir daha bayramlarınız mübarək olsun. Sağ olun. Təşəkkür edirik. Əziz dostlar, söz verilir Naxçıvan Muxtar Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Ceyhun Cəlilova. Əziz dostlar, əziz ordubatlılar, hər kəsi ilk növbədə salamlayıram və hər kəsi Zəfər Bayramı münasibətində, Bayraq günü münasibətində. Bugün xoşdur ki, biz peşəni peşəkardan soruş devizi altında ölkədə böyük silsiləvi həyata keçirilən festivalın növbəti mərhələsini Ordubad şəhərində həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi daim vətəndaşların məşğulluğunu, dayanıqlı məşğulluq sisteminin yaradılmasını özündə fərdət edibdir və bugünkü keçirilən tədbir, habelə növbəti günlərdə Naxçıvan şəhərində də keçiriləcək ayın 11-də keçiriləcək festival məhz elə bu məqsədə xidmət edir. Mən əminəm ki, burada böyük kütləvi gənclər təqdim olunan 14 peşə istiqamətində öz əyanı olaraq müşahidələrini aparacaqlar. Onlar gələcəkdə öz peşə seçimlərində mütləq bu festivaldan hansısa bir mənada öz payını götürəcəklər. Şübhəsiz ki, bu cür tədbirlər intensiv həyata keçiriləcəkdir və məqsəd ondan ibarət ki, gənclər öz peşələrini seçərkən onlara imkan yaradılsın ki, onlar öz peşəsini seçməkdə tam arxain olsunlar və peşəkarlarla məsləhətləşmələr aparsın. Bir daha bütün festivala qoşulan gənclərə gələcəkdə seçimlərində uğurlar arzuluyuram və əminəm ki, dövlətin həyata keçirdiyi siyasət, cənab prezidentin qarşıya qoyduğu tapşırıqlar bu istiqamətdə uğurla davam etdiriləcək və gözlənilən nəticə əldə olunacaq. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirik. Əziz dostlar, qeyd etmək istərdik ki, müsabiqələrlə bağlı ilk müsabiqəmiz Alo Karyera stendindədir. Alo Karyera stendinə yaxınlaşaraq siz oradan peşələrlə bağlı məsləhət ala bilərsiniz. Peşələrlə bağlı məsləhət alandan sonra sizin adınız, soyadınız qeyd olunaraq bir kağız
üzerine yazılır ve kutuya atılır. Festivalin bugün son saatlerinde biz hemen kutudan hoşbakt galibleri seçeceğiz. Daha bir müsabakamız girişte. Gördünüzse bizim emektaşlar qeydiyat aparırdılar. Kimler qeydiyat?